Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bugün vətən müharibəsi şəhidi Fuad Nəcafovun cənnətdə ilk doğum günüdür. Onun 31 yaşı tamam olur. Doğum günündə qəhrəmanımızın məzarını yüzlərlə Fuad sevər. Rayon rəhbərliyi, ailə üzvləri və döyüş yoldaşları ziyarət edib. Tədbir şəhidimizin yeni evində davam edib. O ev ki, hər tərəfi qəhrəmanımızın şəkilləri, ondan ailəsinə qalan əşyaları ilə bəzənib. Burada şəhidimizin yeganə qız övladı, Nazlı Bala və ailəsi igidimizin xatirələri ilə yaşayacaq. Tədbirdə çıxış edənlər qəhrəmanımızın cəsurluğundan və onun vətən millət sevgisindən danışıb. Şəhid ailələr bizə şəhidlərdən qalan əmanətlərimizdir. Necə ki, dövlətin qayğısı hər zaman şəhid ailələrin üzərində olacaq. Eyni qayda vətəndaşlarımız, sakinlərimiz həmişə şəhid ailələrimizi diqqət altında saxlamalıdır. Bildirilib ki, Fuad hələ uşaq yaşlarından vətənə bağlılığı ilə seçilirdi. Hərbi xidməti başa vurub bu sahəni özünə daimi peşə seçir. Öz peşəsinin vurğunu olan Fuad müxtəlif ölkələrdə kurslara qatılır. Fuad elə bir oğul idi ki, bu ailəsinə o qədər çox bağlı idi ki, sözlə ifadə eləmək mümkün deyil. Onun bir yadigarı, Nazlı balası, hər həyətə düşəndə keçim atanı görüm gəlim deyir. Girir evin üzərinə, baxır, gəlir. Deyir, atanı gördüm, salam verdim. Şəkillərindən öpür, gəlir. Qəhrəmanımızın atası deyir ki, elə bir düşmənlə mübarizə aparmışıq ki, tarix boyu belə bir mənfur düşmən olmayıb. Çox şükür ki, o düşmən üzərində mütləq qalibiyyətlə zəfər çaldıq. Şəhidimizə ən böyük qiymət Ali Baş Komandan İlham Əliyev tərəfindən verilib. Ölkə başçısının sərəncamı ilə Fuad Nəcəfov ölümündən sonra Qarabağ medalı ilə təltif olunub. Bugün Fuad və onun kimi digər qəhrəman oğullarımız cismən yanımızda olmasalar da onların igidliyi Azərbaycan var olduqca xalqımızın qəlbində yaşayacaq.